Müsahibimiz Füzuli futbol komandasının yeni qapıçısı Ramil Baxışovdur. Ramil, bugün komandamızın heyətində debüt elədin. Düzdür, bu debüt komanda üçün biraz uğurlu alınmadı, amma qabaqda ön növbəti həftə cavab görüşü var. Yəni 0-1 hesabı ilə komandamız məğlub oldu. Bütün oyun hücumda idi. Sən də yaxşı oynadın, mən düşünürəm ki, yaxşı oynadın bugün. Komandanın bir çox qolu pozisiyalarından xilas elədin və bəlkə də elə bunun hesabına hesab 0-1 oldu. Yəni, ilk sualım, oyunu şərh eləyərdin. Həyəcan var mıydı səndə ilk oyun olduğu üçün? Bu haqda danışırdın biraz. Sağ olun, Məcid. Çox sağ olun, sualınıza görə. Həyəcan yox idi. Çünki komanda qapçı həmişə patikaska verəndə, həmişə elə bir oyuncular eşidirsə sözü, oyun gedir. Bütün oyuncuların hamısı sözümü eşidirdi deyib, bütün patikaskalarımı hara deyirdim, ora gedirdi deyə həyəcan yox idi. Yəni, komanda çox gözəl komandadır. Hücumlar bilirlər nə tərəf hücum eləmək lazımdır, vaxtında qayıtmağı da bilirlər. Onca da çox gözəl, mən həyəcan almadım, rahat oynaya bildim. Rami, sən uzun müddət Rusiya çempionatlarında yaşamısan, Rusiyada yaşamısan, Rusiya çempionatlarında iştirak eləmişsən və bildiyimə görə bu 8-8 sistemi üzrə keçirilən futbol çempionatında ilk dəfə iştirak edirdin. Hər hansı bir çətinlik yaratdı mı sənə bu yeni sistem? Biraz yaratdı, çünki burada elə momentlər var ki, gərək bütün zaşitanı özün durasan da, oyuncular çatdırmayanda gərək özün axıra qədər çıxasan. Amma böyük futbolda ofsayt var. Elə, o momentlərdə sən elə bilirsən ki, ofsayt olacaq, çıxmısan axıra qədər. Amma burada bilirsən ki, ofsayt yoxdur, axıra qədər çıxmalısın. Yəni, o sənin üçün çətinlik yaradırdı, yoxsa daha rahat olurdu? O mənim üçün biraz çətinlik yaradırdı, düzün sözü. Amma belə, yox, yenə də rahat hiss eləyirdim çözümü. Yəni, bilirdim də nə var burada. Çox momentlərdə. Oyundan oyuna yəqin ki, inşallah alacaq. İnşallah, inşallah. Yəni, oput öz-özünə gələcəkdir də. İndi komandada birinci dəfədə oynayıram, düz deyirsiniz, debütümdür. İndi inşallah bütün oyunlarımız namısı gözəl olar. Onu da son sualımı da verim. Düzdür, sən komandada yenisən, bu oyunda uzun müddətdən sonra, 11 turdan sonra komanda ilk dəfə məğlub oldu. Necə düşünürsən, gələn turda cavab qarşılaşması olacaq, yəni şansınızı necə dəyərləndirirsən bu komandanı keçmək üçün? Valla, belə deyim də, bu günləri bir çox güclü idi, prosto indi olurdu, amma metlər oyunlar, oyuncumuz udarı vuranda qapçıcı pozisiyanı tuturdu. İndi bu səhvlərin hamısını oyuncular yadında saxlayıb, gələn oyunda inşallah indi çalışacaqlar kraylara vurmağa, pas taşmağa indi. Bu səhvlərin hamısını yadında saxlayıb, inşallah gəlin oyunda 5-6 gol vurmalıyıq. İnşallah, oldu. Təşəkkür edirəm. Sənə də komandaya da uğurlar. Çox sağ olun.